nümayişi Azercell təqdim edir. Bugün Afvanı Futbol Akademiyasında UEFA'nın C ve B kateqoriyalı məşqçi kurslarını müvəffəqiyyətlə başa vurmuş məşqçilərə müvafiq lisensiyalar təqdim olunub. Tədbirdə Afvanın baş katibi Elxan Məmmədov çıxış edərək Afva rəhbərliyi adından məşqçiləri təbrik edir və gələcək fəaliyyətlərində onlara uğurlar hazırlayıb. Hörmətli məşqçilər, ilk növbədə sizi salamlayıram. Afva rəhbərliyinin adından sizi təbrik edirəm. 2008-ci ildən başlayaraq AFA UEFA'nın məşqçilik konvensiyasına daxil olur. Bu konvensiya bizə imkan verib və icazə verir Azərbaycanda C, B və A kursları müstəqil olaraq təşkil edək. Son 2 ildə Azərbaycanda 250 nəfərdən çox məşqçi, Azərbaycan futbol mütəxəssisləri C, B və A lisensiyaları əldə ediblər. Bu da müsbət bir haldır.